Ya Allah, dostlar, hər kəsi salamlayıram Məhəmmədlidən. Günü gündən inkişaf eləyən Məhəmmədli qəsəbəsindən. Yeni satışa çıxmış 3 otaqlı, kupçalı, balkonlu evdən sizi tanış etməyə gəlmişəm. 2 sot yarım torpaq sahəsində tikilib. Həyəti gördüyünüz kimi genişdir və səliqəlidir. Evin ətrafına keçmək mümkündür. Gəl mənim qardaşım, gəl daxil olaq evə. İmkan dərəcəsində bir tez-tez hərəkət eləyək. Maşallah, tikintilər də gedir ətrafda. Daxil oluruq evə. Qiymətin elə istəyirəm ilk öncədən qeyd edim. Qiymət olaraq dostlar, qiymət olaraq gördüyünüz bu səliqəli, kupçalı 72 min manatdan çıxır satışa inşallah. Qonaq otağı ilə tanış eləyək izləyiciləri. Bu gördüyünüz evin qonaq otağıdır, maşallah. Kvadrat genişdir də. Burada evin yataq otağı mövcuddur. Pəncərə qarşıları açıqdır. Rahatçılıqla gün işığı evə düşür. Gəl mənim qardaşım. Bu gördüyünüz ikinci yataq otağıdır. Və burada evin sanitar qovşağı mövcuddur. Döşəməsi isti, poldur. Bu gördüyünüz də, gəl mənim qardaşım. Bu gördüyünüz də evin mətbəxidir. Xanımlara doğma olan ərazi. Qiymət 72 min manat, sənəd kupça. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın. Balkondakı sözünü deyir. Yerdən 7 daş kürsülü idi. Videonu izlədiyiniz üçün təşəkkürlər. Əlaqə nömrə səhifədə qeyd olunub. Sağ ol, mənim olsun. Sağ ol.